O zaldan çıxanda mənim 13 yaşım var idi. Xocalı mən indiki kimi xatırlayıram. 1988-ci ildə Qərb Azərbaycandan məcburi köçkün üçün Xocalı şəhərinə pənah gətirmişik. ...1992-ci 25-dən 26-da keçən gecə soyqırım günü ermənilər Xocalıya növbəti hücum etdilər. Xocalı mühasirədə olan bir şəhər, balaca bir şəhərdir. Hər bir tərəfə ermənilər tərəfindən mühasirədə olan bir şəhər idi balaca. Həmişə atırdılar, biz onu vərdiş halına almışdıq. Heç biz inanmazdıq ki, ermənilər bu dərəcədə Xocalıya girə bilərlər. Səhərə yaxın atam və böyük qardaşlarım, bizim evimiz erməni əsgərin rayonuna yaxın oldu ona. Hamısı orada postlarda gedib, bütün sakinlər hamısı postlarda olurdular, əli silah tutanlar. Mənim də atamın böyük qardaşlarım da orada olurdu. Onlar evə gəldilər ki, ermənilər Xocalıya hücum ediblər. Biz hazırlaşmaq istəyəndə ki, evdən çıxaq, bizim qarşı tərəfdən gözləmədiyimiz halda evin içərisinə əl qumbarası atdılar. Bu əl qumbarasından mən ayağımdan yaralandım, anam kürəyindən yaralandı, qonşumuz var idi Sara xala. O və 3 yaşında övladı Natavan həmin an əl qumbarasından həyatlarını itirdilər. Sonra bunlar bizim silahlı patronlarımız qutardıqdan sonra bunlar bizə rus dilində, Azərbaycan dilində bizə təslim olmamızı, bizim təslim olmamızı tələb elədilər. Biz də atam dedi ki, yox, biz təslim olmayacaq, nə istəyirsiniz eləyin. Bunlar bizə hədə qorxu gəldilər ki, bəs çıxmasaq evi yandıracaq. Bu anda atam gir özlərini itirmədi, dedi ki, bəs silahları əl qumbarası düşmüşdü, düşdüyü yerdə polun DSB-ni belə parçalanmış, dedi silahları atın polun altına ki, ermənilər silahları tapmasınlar evdə. Bunlar qapını qıraraq içəri daxil oldular. İçəri daxil olan anda mən yaralıydım, anam yaralıydı, atamın qolundan yaralanmışdılar. Bizim ayaq altındaydıq da, laf birinci elə girən kimi biz balacaları, onlar ağzı üstə uzanmamızı tələb elədilər, avtomata dirədilər bizim kürəyimizə. Bunlar deyəndə ki, yandırın bunları, mənim az yaşlı qardaşım var idi ruslar, hələ hətta heç əməlli danışa bilmirdi. Bu qorxusundan, əmi məni vurmayın, belə qorxdu, əmi məni öldürmüyün. Belə deyəndə, ermənilər tərəfindən döyüşən 366-cı alayın kapitanı, hərbiçi əl ataraq uşağı yerdən qaldırdı, dedi qalxın ayağa. Burada ermənilərlə bunların arasında mübahisə düşdü ki, bəs siz buna rəhm eləyirsiniz, olma. Dedi ki, biz rəhm eləmirəm də, bu dinç sakində, bu körpə uşağın nə günahı var, bizi evdə yandırmağa qoymadın. Bizi öldürmədilər. Nəyimiz var idi, qızılımız, bunumuz, hamısını onlar tələb elədilər, hamısını verdik onlara. Bizi ambulansa mindirdilər, Əsgəran rayonuna gətirdilər. Əsgəran rayonuna gətirdikdə səhərə yaxın idi. Həmin anda Xocalıdan meşəyə qaçanlar, yaralılar, ayaqlarını, qollarını soyuq atanlar, don atanlar, hər bir tərəfdən tutub əsirlər gətirdilər. Biz olduğumuz yer adam çox oldu, insanlar çox olduqda bunlar başladılar seçim eləməyə. Gəncləri bir tərəfə, yaşlıları bir tərəfə, biz ölümcül vəziyyətdə olduğumuza görə 3-4 sinifə böldülər də, onlar lazımsız kimi bizi bir odaya doldurdular. Həmin odada hamısı yaralı, yəni bu insanların yaşama şansı heç sıfıra bərabər bir şey idi. Əsirlikdə olduğumuz zaman bunlar gəldilər, dedilər ki, mənim balaca qardaşım Əhmədin doğum günü idi. Bunlar Əhməddən soruşdular ki, sənə avtomat versək, bizə atarsan, bu uşaq da nə başa düşür, dedik ki, bəli, ataram. Bunlar onun əlindən, avtomatdan ateş açdılar, bunun əlini yaraladılar ki, bu bizdən sənə ömürlü hədiyə olsun. Ondan sonra bunlar bunun əlinin yarasının qanı axırdı, deyin, onun əlinin üstünə çayın dəmini tökdülər onun əlinin üstünə, əzab verirdilər. Biz olduğumuz odada hamısı yaralı, hamısı yaralarının ağrısından qışqırırdı, ağlayırdı. Bunlar içəri girərək divarların tabanlarına ateş açırdılar. Divarlardan qopan bu qum, torpaq bizim bədənimizə çökürdü, bizim bədənimizdən yanıq, ət iyisi, ifnət iyisi bürüyürdü oranı, qışqırırdı. Onlar bundan zövq alırdılar. Gəlirdilər, deyirdilər ki, aparırıq dəyişməyə, kim getmək istəyir vətəninə, kim vətənini istəyir.
kimsə deyəndə ki, mən aparırlar, o insanı elə bir vəziyyətdə salırdılar ki, ya başını, gözünü əzirdilər, gətirib pis vəziyyətdə salırdılar içəri ki, qoy ki, heç kimsə istəməsin vətəninə qayıtmağı, dönməyi. Bir həftə orada əsirlikdə biz qaldıq. Bir həftədən sonra bizi dəyişdilər, ermənilər bizi dəyişdilər, gəldik Ağdam rayonunun mərkəzi xəstəxanasına. Ağdamda biz gətirdilər mərkəzi xəstəxanaya, həmin biz müalicə olduğumuz xəstəxananı, oranı da ermənilər Alazan raketi ilə atəş atdılar, atəşə tutdular, oraya Alazan raketi atdılar. Həmin anda orada hər kəs öz bir tərəfə qaçdı, sonradan bizi gətirdilər Ağdamın dəmir yol stansiyasında, orada qospital yaratmışlar, hərbi xəstəxana yaratmışdılar. Orada müvəqqəti biz orada yaralarımıza baxdılar. Sonra hər rayonlardan gəlirdilər, aparırdılar da Xocalıları. Bizi də Qobustan şəhərinə apardılar, Qobustan rayonuna. 92-ci ildə yenə kimi orada məskunlaşmışıq. Hal-hazırda orada yaşayırıq. Onların mənə elədiklərini mən onlara, o qisasımı onlardan alardım. Öz torpaqlarıma qayıtmaq istəyərdim. İstəyərdim, heç olmasa gedim öz torpaqlarımda, mənim biz əsirlikdən, dəyişildikdən sonra bizim atamla iki qardaşımdan bir xəbər yox idi. 2007-ci ildə canlı şahidlərin danışığından bizə məlum oldu ki, mənim atamı ya iki qardaşımı erməni zabitinin qəbrinin üstündə başlarını kəsiblər. Mən o qisasımı onlardan alardım. Tək mənim qardaşımdan yox, bütün Azərbaycan uğrunda, bütün şəhidlərimizin qanını alardım, onların qisasını alardım ermənilərdən. İnsan hər şeyə qadirdir. Biz göz yaşlarımızdan yox, biz inşallah Allah Taala qismət eləsin. Bizim ulu öndərimizin davamçısı İlham Əliyev cənabları əmr versin, biz gedək onlardan qisasımızı alaq. Göz yaşıyla cavab verməyə, onların qarşısında biz ağlamayaq. Biz elə bir vəziyyətdəyik ki, insan haradasa itki verər. Yəni bu itki verməyimdən mən fəxr edirəm ki, mənim valideynlərim, mənim qardaşım, ya mənim özüm yaralanmağı. Mən fəxr edirəm ki, mənim atam, mənim qardaşlarım şəhiddir. Allah qismət eləsin, mən də şəhid olum. Təki biz torpaqlarımız erməni işğalçılarından azad edir. Amma bugün bizim təsəlli alacağımız bir yer yoxdur. Başa düşürsünüz, bunların meyidi yoxdur ki, biz heç olmasa insanıq da, ürəyimiz istəyəndə üçdən gələn fəlaq gedə yom qəbrini ziyarət edir. Elə bir yer yoxdur ki, biz gedək oradan təsəlli olaq. Qobustan rayonunda şəhidlər xiyabanımızda boş divara şəkillərində vurublar. Hərdən anamdan xəbərsiz özüm gedirəm ora. Orada özümdən asılıyım, özümü saf edinmirik. Orada gedirəm, ağlayıram divarda daşlar, onlardan təsəllimizi alırım. Allah onlara ləhlət eləsin.